Mən Kərimov Tural, 13 ildən artıqdır ki, IT sahəsi üzrə çalışıram. Hal-hazırda JED Akademidə IT Helpdesk təlimini tədris edirəm. IT Helpdesk istifadəçilərin kompüter, proqram təminatı, şəbəkə və digər IT resurslarla bağlı yaranan problemlərini həll etməyə kömək edən mütəxəssisdir. IT Helpdesk sahəsi kimlər üçündür? IT Helpdesk sahəsi yeni başlayanlar və kompüter texnologiyalarına marağı olan, həmçinin IT üzrə təhsil almış və praktiki biliklərə yiyələnmək istəyən şəxslər üçün ən gözəl karyera başlanğıcıdır. Bildiyiniz kimi IT sektoru sürətlə inkişaf edir və demək olar ki, hər bir təşkilat və müəssisənin IT üzrə dəstəyə ehtiyacı var. Bu baxımdan IT helpdesk mütəxəssislərinə tələbat gündən-günə artır. Sahə dinamikdir, yəni hər gün yeni tapşırıqlar və yeni problemlərlə qarşılaşa bilərsiniz. Əgər siz də dinamik, yeniliklərlə dolu bir sahədə çalışmaq istəyirsinizsə, IT helpdesk sahəsi əsl sizin üçündür. Müvafiq sahə üzrə mütəxəssislər daimi və yüksək gəlirli işlərdən yararlana bilərlər. Başlanğıc olaraq IT helpdesk sahəsində çalışaraq karyera yüksəlişi edib sistem inzibatçısı, şəbəkə inzibatçısı və digər IT sahələrinə keçid edə bilərsiniz. Bu gün müraciət edin və qısa müddət ərzində dərslərə başlayaraq IT helpdesk mütəxəssisi olun.